Əziz dostlar, Senior Danisyon növbəti Elantradır. Korobkasında problem var. Yağın da bir kümdən qabaq dəyişiblər. Yox, əstəğfurullah. 10 mil sürübdür. İndi korobkanı sökək, içindəki problemləri göstərir. Maşını deyə qoysan, yerindən tərpənmir. Bir dəqiqə sonra deyişə gedək. Əziz dostlar, Senior Davincilərim. Korobkanı sökürük. Gör nə gündədir o friksiyonları. Seçili friksiyon. Dəmir də qırılır. İndi sən də qırılır, əmi? Olur, nə olur? Yox, çıxart gör. Motherfucker! Bu da buradan qırılır, əziz dostlar. Mənə göstərir. Friksiyonları yəni. Sök təmiz zadniyinə baxaq. Lüyə zadniy friksiyonları təridir. Görən, bu Elantranın friksiyonu. Bu gəlsin, gəlsin göstərir. Deməli, zadni friksiyondur, bərbad vəziyyətdədir. Dəyişiklə getirir. Dəyişikli friksiyondur, filtrdir, iki dənə manjetdir. Korobkana yuyub, beynin zadı, hər bir detalı yuyub, yığılacaq. Gedişat göstərəcəm. Xeyir olsun. Və əziz dostlar, korobkamızı yuduq, təmizlədik. Elə mağazinə bir də qalsın, səliqəli. Filtrimiz orijinal, iki dənə sani orijinal. Zadni friksiyonları orijinal, hamısı kamil. Beşli friksiyon, hamısı təzə, orijinal. Və korobkanın bu detalları, hidrobokunu yumuşuq hazırlanmışıq. Aparatı test olunub, ultrasonik olunub, səliqəli. Detalları da yuyulur. İndi yığım üstünə qoyum. Test drive eləyim, göstərəcəm inşallah. Xeyir olsun, canavar. Və əziz dostlar, Senior Davincilərimə korobkamız hazırdır. İdeal şey, yəni tərtəmiz. Apa bir hikmət pişiyin qoyacaq sonra. Sürüm yoxlayıyorum, bir test drive eləyim, göstərəcəm. La Santa Montana, Gormini Italiano. Əziz dostlar, Senior Davincilərimə maşınımız hazırdır. Sürək yoxlayaq, test drive eləyək inşallah. Yorğunam, bərk yorğunam. Vay əlim dəydi, bacım. Əlim dəydi, düşürməsin. Zadni, neytral, deyil. Bir dənə vurması yoxdur. Skoroslar çox qəşəng dəyişir, səliqəli, ana laylası. Bir dənə bu kusamaya yoxdur. İdeal, çox səliqəli, komfortlu dəyişir. Altın girəcək, böyle. Bu yol paracaymış. Neyse, görmədik. Allah çox-çox xeyir versin, xeyir işlərə sürsün. Xata bağlar məlum azadlanacaq.